Hörmətli qonaqlar, mən Habil Nuran və Presto qrupu sizi salamlayırıq. Onu da qeyd edim ki, bu gözəl qrupun rəhbəri Vüsal Qəhrəmanovdur. Vüsal, sənə və musiqçilərə öz təşəkkürümü bildirirəm. Bu gözəl ziyafətdə hər birinizə xoş istirahətlər arz edirik. Bəy gəlin başda olmaqla hər birinizi rəqsə dəvət edirik. Buyurun! Evimizdə şənlik var, yığılırlar qonaqlar. Şənlik var, yığılıblar qonaqlar. Açılıb süfrələr, düzülüb töhfələr. Gəlin, gəlin, süzə, süzə, bəh, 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 bəh. Çal, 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 dar kaman bir hava çal. Çal, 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 bir oynaq şən hava. Çal, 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 oynasın qaynanalar. Çal, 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 qoy oğlan biz oynasın. Çal, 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 bütün məclis oynasın. Çal, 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 oynasın qaynanalar. Çal, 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 oynasın qaynatalar. Çal, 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 qoy oğlan biz oynasın. Çal, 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 bütün məclis oynasın. We'll be right back.
zamanda pencere gözüme görsenir güzel menzere nazlı yarım su verende güllere yürekten sevinip söyleyir.